Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə DSK yolunda deyilən 10-cu mikrorayon salınan yerdə, Mida binalarının düz yaxınlığında 3 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, bax nəzərdə çatdırıram, bu ev şəxsi ev olub. Qoşa daşdan, Kuruqabı qoşa daşdan inşa olunub. Ev bir hissəsi təmir olunub, qalan hissəsi bəzi yerləri təmirsizdir. Gördüyünüz kimi, bax zalı genişdir. Biz zaldan başladıq. Evin həyətini azlı maşın girmir. Yəni indi ətraflı həyəti də məlumatı sizin nəzərinizə çatdıracağam, təqdimatda göstərəcəm. Gördüyünüz kimi bura zal hissəsidir. 3.60-ın hardasa 7-8 metr uzunluğudur, ölçüsüdür. Bura bir yataq otağıdır. 4-ün 4-ə geniş bir otaqları var. Bunu nəzərinizə çatdırım ki, hörmətli izləyicilər. Amma yeri çox gözəl yerdədir. Yəni 10-cu mikrorayon deyilən yeni salınan yerdə, ərazidə yerləşir. Bura, yəni bu hissəni düzdür, biraz təmir ediblər, amma yenə də təmirə ehtiyac var. Bu otaq isə, bu otaq bağlıdır. Eyni razmerdə 4-ün 4-ü. Yəni genişlərə bəlkə də çoxdur. Eyni razmerdə bu otaqdır. Sadəcə ora təmirə ehtiyac vaxtı ehtiyac var, bağlıdır. Aça bilmədik. Yəni vəziyyəti sizin nəzərinizə çatdırım ki, yəni bir zal, bir yataq otağıdır, gördüyünüz kimi hazırdır. Yəni yaşayış var. Bura böyük bir sanuzeldir. Alan adam bura özü təzədən bura xərc çəkəcək. Yəni bunu nəzərinizə çatdırın. Demək olar elə bir iki otaqlının qiymətinə biz bunu verəcəyik. Sonda deyəcəyik. Yəni iki otaqlar neçəsə elə o qiymətə də deyəcəyik. Alan adam özü təzədən xərc çəkib üç otaq kimi qalan o biri otaqlarda təmir eləyər. Sanuzeldə gördüyünüz kimi bax genişdir, ürək açandır. Baxın, kim alıb buranı təmir eləsə, yəni hamısı qaydasında olacaq. Burada mətbəx hissəsidir. Mətbəxi də gördüyünüz kimi hörmətli izləyicilər, bax belədir. Hardasa deyim də sizə bir 8 kvadrat olar. Təxmini ölçü deyirəm, az fərq eləyər. Hörmətli izləyicilər, yəni ətraflı məlumatı verdim. Keçən indi həyətini sizin nəzərinizə çatdırım. Demək, həyətinə keçirik. Keçən kimi. Bax, bura həyət hissəsidir. Paltar sarmağa həyəti var. Gördüyünüz indi hal-hazırda paltarda səriblər. Daruşqalıq, bax belə yolu var. Görürsünüz? Bu da daruşqalıq yolu. Oradan daxil olursunuz, bax belə gəlirsiniz. Evin də buradan xarici görünüşüdür. Bax belə. Yəni ev amma kuruqabı qoşa daşdır. 3 otaqdır. 2 otağın qiymətinə verilir. Yəni bunu da nəzərinizə çatdırım. Şəxsi evdə ev sahibi özünə tikib, sadəcə müəyyən səbəblərə görə evi satırlar. Hörmətli izləyicilər, kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırıb, kodları götürmək yaddan çıxmasın hörmətli izləyicilər. Evin qiyməti də, yəni sizin nəzərinizə çatdırım, 55 min start qiymətdir. İki otağın qiymətinə verilir. Yeri gözəl yerdir, 10-cu mikrorayon deyilən ərazidədir, Mida binalarının düz yaxınlığındadır. Məktəb də yaxınlığında tikilib. Bunu nəzərinizə çatdırım. Yəni yerinə görə iki otağın qiymətinə deyirik. Qalan üç otaqda, o biri otaqlarda təmir edilən, yəni təmir edilib özləri yaşaya bilər kim alsa. Sona qədər izlədiyi üçün də təşəkkür eləyirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin.